20 yanvar tarixi 1990-cı ildə yaşananları xatırlayırıq. Təbii ki, bu mövzu ətrafında söhbətlərimiz davam edəcək. Amma qeyd edək ki, paytaxt Bakıda yaşananlara bütün bölgəmizdən də təbii ki, reaksiyalar gəldi. Həmin bölgələrdə yaşayan insanlar da ayağa qalxdılar. Onlar da Azərbaycan xalqının, öz soydaşlarının, paytaxt Bakıda yaşayan insanların tək olmadığı, onlarla həmrəy olduqlarını bildirdilər və elə belə bölgələrimizdən biri də bizim qəhrəmanlıq salnaməsi, qəhrəmanlıq tarixi yazan, hansı ki, uzun illər öncə belə idi və xüsusilə də 44 günlük vətən müharibəsində qəhrəmanlıq tarixi yazan Gəncəmiz idi. Bəli, biz hal-hazırda Gəncə şəhərimizə bağlanırıq. Gəncədə xüsusi müxbirimiz, Azərbaycan televiziyasının əməkdaşı Xalit Qurbanova bağlanırıq. Xalit, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Ruhu şad olsun bütün şəhidlərimizin deyirik və çox böyük məmnuniyyətlə sözü sizə vermək istərdik. Bu səhər Gəncədə yaşananlar. Səhv etməmsə müsahibi də var bizim Xalit. Bəli, bugün Gəncə sakinləri də 20 yanvar şəhidlərinin ruhunu bir daha yad edəcəklər. Məsələ yollanıblar. Buyurun, Xalit. Salam, sabahınız xeyir olsun. Sizləri və tamaşaçılarımızı ölkəmizin ikinci ən böyük şəhəri olan Gəncəmizdən salamlayıram. Bəli, 20 yanvar hadisələrinin 33-cü il dönümü Gəncəmizdə də qeyd olunur və biz bu münasibətilə səhər saatlarından itibarən şəhərin Şəhidlər Xiyabanında şəhidlərimizin ruhuna xatirəsindən ucaldan abidə kompleksinin qarşısındayıq ki, səhər saatlarına itibarən Gəncə sakinləri məhz bu əraziyə üz tutaraq Azərbaycanımızın azadlığı, suverenliyi, müstəqilliyi uğrunda canını itirən oğul və qızlarının əziz xatirəsini məhz burada yad edir. Ümumilikdə bu tarixi günün mahiyyəti barədə bizə tarixçi Azad Bayramı məlumat verəcək. Azad Bayramı, xoş gördük sizi. Sabahınız xeyir. Sabahınız xeyir. Doğrudan da çox dəhşətli bir günü idi həmin gün. Xalqımıza qarşı gözlənilmədən 70 ilin inandığımız Sovet ordusu o zamanki ordusu gözlənilmədən xalqımıza qarşı bu cür qətliyam törətdi. Heç bir vaxt biz bunu gözləməzdik. Çünki 70 il sülh ordusu adlandırırdıq biz bunları, inanırdıq dövlətə. Və xalqımıza qarşı bu xalqımızın müstəqiliyə gedən yolunu bağlamaq, onun mübarizə əzmini qırmaqdan ötürü, bax, bu cür onlar buna çalışırdılar. Amma biz qürurla deyə bilərik ki, biz düzdür, o faciə kimi qəbul edir. Həm də eyni zamanda o bizim bir qəhrəmanlıq tariximiz. Tariximizin qəhrəmanlıq səhifəsidir. Çünki xalqımızın onlar mübarizə əzmini qıra bilmədilər. Xalq daha da cuşa gəldi və hürriyyət uğrunda, azadlıq uğrunda, müstəqillik uğrunda mübarizə genişləndi. Və bir gecədə o zaman ki, Sovet ordusu xalqımıza qarşı bu cür qətliyamın törətməsi doğrudan da bütün ölkə ərazisində əhalini sarsıtdı. Və o zaman yanvar ayının 21-də bəli, ümumilli lider Heydar Əliyev Moskvada Azərbaycan daimi nümayəndəliyinə gəldi. Və Azərbaycan xalqının haqq səsini bütün dünya çatdırdı. Və eyni zamanda o zamanki Sovet İttifaqı Komünist Partiyası Mərkəz Komitənin baş katibi Qarbaçov, Müdafiə Naziri Yazov başda olmaqla bundan Sovet rəhbərliyinin bütövlükdə Azərbaycan xalqının qanına əlini bulaşdığını bir daha bütün dünya dedi və Sovet ordusunu işğalçı, qaniçən ordu adlandırdı. Bax, bu bizim xalqımızın tarixində ən mən dərdim o müstəqiliyə gedən yolun başlanğıcının ən əsas nöqtəsi məhz həmin dövrdən başladı və xalq bundan sonra artıq dəfn günü Bakıda bütün rayonlardan Bakı hazırlayır. Fövqələdə vəziyyət elan olmasına baxmayaraq o zaman demək milyonun çox insan dəfn günündə iştirak elədi. Və bu bütün dünya göstərdi ki, Azərbaycan xalqı artıq müstəqilliyə layiq, ona qadir və eyni zamanda qadir bir xalqdır. Çünki bütün dünya gördü ki, bu cür qırğına baxmayaraq insanlar geri çəkilmədi. Müstəqillik uğrunda, azadlıq uğrunda mübarizəni daha da genişlənirdi. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Qeyd edək ki, 20 yanvar faciəsində həyatını itirən 131 soydaşımızın əziz xatirəsi necə ki 33 il ərzində olduğu kimi bu gündə Respublikamızın hər yerində vətəndaşlarımız tərəfindən əziz xatirələri, ruhları dərin hörmət və ehtiramla yad ediləcəkdir və tədbirlər planına uyğun olaraq bugün Gəncə şəhərinin bütün küçə və prospektlərində saat 12:00-dan etibarən bir dəqiqəlik sükut elan ediləcək və bu nəqliyyat vasitələrinin siqnalları vasitəsilə
həyata keçiriləcəkdir. Gəncədən hələ ki bu qədər, buyurun, söz yenidən sizlədir. Xaliq, minnətdarıq. Təşəkkür edirik sizə. Mən tamaşaçılarımıza xatırladım ki, bağlantımızda, canlı bağlantımızda Azərbaycan televiziyasının əməkdaşı Xaliq Qurbanov idi. Xaliq, minnətdarıq.